Bakıda Nigeriyalı tələbə qarət edilib, hadisə paytaxtın Səbaya rayonu ərazisində qeydə alınıb. Qərb Universitetinin ikinci kurs tələbəsi olan Nigeriya vətəndaşı Musa Madupa alınan polisə müraciət edib. O bildirib ki, Səbail rayonu Məmmədəliyev küçəsi 22 ünvanında qaldığı hosteldən naməlum şəxs ona məxsus bahalı planşet uğurlayıb. Faktla bağlı araşdırma aparılır. Oğrunun tapılması istiqamətində iş gedir.